biz İranı bəziləri elə bilir ki, biz İranı düşmənik. Xeyr, biz İrana düşmən deyilik. Biz İranın daha demokratik, daha güclü, daha firavan, daha qüdrətli bir dövlət olmasını istəyirik. Bugün bu sərvətlərə sahib olan İran vətəndaşının Ermənistanda gedib Avropa vaksini vurdurması İran hakimiyyəti üçün təhqirdir. İran vətəndaşlarının Ermənistan kimi ölkədə vaksin vurdurmağa getməsi İranın özü üçün təhqirdir. Bu sözleri Kanal 13 müsahibəsində politolog yazar Sədrəddin Soltan deyib. Bu mənzərə isə özlüyündə o təsviri yaradır ki, İran Rusiyanın bir əyaləti kimi olan Ermənistanı Azərbaycana rəğmən daha üstün tutur. İşğalçı bir dövlətin, yəni heç bir nəyinlə, var ilə, dövləti ilə, faydalı qazıcısı vəsairəsi ilə seçilməyən, onun bunun əlinə baxıb marafonlarla milyonlar yığan, ondan müxtəlif layihələrlə, milyardlarla pul toplayan bir qaraçı dövlətin hesabına biraz yaşayan bir dövlətə budur, o boyda dövlətin vətəndaşları, o varlığı, o sərvəti olan dövlətin vətəndaşları saatlarla gedib Ermənistanın xəstəxanalarının, poliklinikalarının, hospitallarının qabağında deyanır ki, mənə vaksin vur. Bax, İran Azərbaycanı, Azərbaycanın maraqlarını elə bir ictimai quruma, dövlət deyil, İran, Ermənistan dövlət deyil, bir ictimai quruma yaxud Rusiyanın bir təşkilatına, bir vilayətinə satır. Bax, bu Azərbaycan üçün, Azərbaycan vətəndaşları üçün İranı sevən, İran əhalisini sevən, İranı daha qüdrətli görmək, daha demokratik görmək istəyən insanları məyus edir. Və bu məyusluq da perspektivdə İrana xoş olmayan münasibətləri ortalığa çıxardır.